cəmaat dayanıb bizə özə yumruqsa göstərirlər. Bu necə hissdir başqasının ölkəsinə hücum edəmək? Yətərdim, xaricilə mübahisədə geridə qalsın. Adam vətəni tutulub, özə şeyə niyə qaçır ki, nə, mən niyə oradan sonra nəzər almaq edim ki? Siz Çexiyaya, Praqaya girmişdiniz, Sovet əsgəri olaraq. Bu necə olmuşdu? Hər il bizi yayda aparırdılar məhsul yığımına. Bu səfərdə aparmışdılar 68-ci ili Xersonsk oblası, Ukrayna. Heç orada taxıl daşıyırdıq. Bir ay işləmişdik, bizdən triboqa verdilər ki, bizə hamımız qayıdırıq bir reisdə geri, öz diviziyamıza. Çexoslovakiya Sovet hökumətindən, Varşavski doqovordan çıxmaq istəyir. Çexoslovakiya gedəcək. Gəldik, Polşada da bir, təxminən bir ay meşəliklərdə qaldıq, palatqalarda bir ay. Bir aydan sonra prikaz gəldi ki, Çexoslovakiyanın qranicasını keçmək lazım. Keçdik qranicanı, keçəndə heç adam özümüz də bilmədik ki, qranicadır keçdiyimiz yerdə, onu bilmədik. İntihası gördük ki, cəmaat dayanıb bizə üzə yumruqsa görsədirlər. Üzü başa düşdük ki, bura Çexoslovakiyadır, Çexoslovakiyanın xalqıdır. Gözləyirdiniz ki, Çexoslovakiya xalqı sizi qəzəblə qarşılayacaq? Yox, onu gözləmirdik ya. Sardım, nə bilir. Sizə nə demişdilər ki, məsələn, gedirik onları xilas eləməyə? Hə, dəqiq və adı xilas edir ki, ayrılıb NATO-ya keçmək istəyir. Praqa şəhərinin başına, sonra bəzi şəhərlər var idi, istəyir, şəhərlərin adını da bilmirdik. Gəlib onun içindən keçəndə çox təhlükəli idi. Çünki millət hamısı yolu kəsirdi, bunların da arasından keçirdi. Bizə də düzdür, silahımız var indi kabinkada. Silahım da var, qranat da vermişdilər də, hər yə iki dənə qranat da vermişdilər. Təhlükə ondaydı ki, adam durduğu yerdə mülki əhaliyə atmaq prikazı verilməyib, olmaz, başa düşsənmi? Amma onlar az qalırdılar maşının üstünə çıxalar, kabinkaya çıxalar, yumruqla, zadla hamısı şey edirdilər. Elə maşının içində oturub, bir təhər sakitlənəcəz müşahidə edirdik. Yəni, bu davadan da pisdir. Nə nədə davadan? Davadan uzaqdan uzağa dayanırsan. İndi, Amma burada elə bir ki, sənin düşmanının düz arasındasan. Arasındasan, özünü zaşət eləmək var. Zaşət eləmək var. İndi adam da istəmir axın, durduğu yerdə durub avtomatı çıxardıb. Mülki əhalini vurasa. Adam da onu istəmir axı. Qalırsan belə. Onlar da aynanı az qarırdılar, maşın aynasını qırsınlar. Mülki əhali. Əllərində silah da yoxdur. Heç nə yoxdur, amma xalq ayağa qalxıb, şəhərin içində kəsib yolu qoymur keçməyə. Zorla keçirdi arasında. Əhaliyə silah atılmış, güllə atılmışdı deyərsən. Yox, mən onu işləməmişim. Bizim yanı indi getdiyimiz diviziya, polkumuz, yanı üçün elə bir şey yox idi. Tankı və polk idi bizimki. Yanı yolu kəsmişdilər, bir dəfə hadisə oldu ki, tanklar böyrdən çıxdı, BTR-lər böyrdən çıxdı, getdi camadı dağıtdı, dağdandan sonra hamımız rahat şəhərdən çıxa bildik. Çox mu qaldınız siz Çexiyada? Biz həmişəlik qaldıq orada. Bizim diviziya orada əvvəlcə meşəliklərdə qaldıq. Sonra bir də manevr eləyirdik. Fırlanırdıq da hər yer yollarda. Sonra gəldik Çexoslovakiyanın bir dənə aeroportuna məskən saldı. Orada palatqaları qurduq. Polkumuz yerləşdi orada qaldıq. Ona kimi də qış gəldi, qış gələndən sonra çexlərin armiyasının kazarmalarını bizə verdilər.
Biz elə orada yerləşdik, bizə dedilər ki, həmişəlik o diviziya burada qalacaq. Ümumiyyətlə, bu necə hissdir, başqasının ölkəsinə hücum eləmək? İndi Sovet hökuməti 41-45-in davasından sonra Almaniya təslim olandan sonra Rusiya da hər yeri azad eləyə-eləyə gedir çıxır Berlinə də. Özü Polşanı da öz tərəfinə çəkir, Çexoslovakiyanı da öz tərəfinə çəkir, işğal eləmir, intihası çəkir ki, bizdən olun da, bizlə dostluq eləyin. Yəni, sizi biz azad eləyirik. Sovet dövründə sizə təbliğat məhz belə idi mi? Biz azad eləyirik, işğal eləmirik. Bəli də, bir növ elə idi. Nemet faşizindən azad eləyib də, elə deyirdilər də, hər yerdə elə deyirdilər. Ömrünün böyük bir hissəsi Sovet hökumətinə bağlıdır. Ümumiyyətlə, Sovet vətəndaşı olmaq, Sovet adamı olmaq nə demək idi? Bunlar rejimdən ay saadət. Hər devlətin bir rejimi var. Lenin də gəlib çarı yıxdı, bu rejimi qurdu da. Bu rejimi qurdu. İnsanlar təzə-təzə qurulan rejimi nə bilə bilir ki, yaxşı mı olacaq, pis mi olacaq, gələcəyi xalqı yaxşı günə mi çıxardacaq, pis günə mi çıxardacaq. Sovet rejimində özünü necə hiss edirdin, məsəl üçün? Həm indi Sovet hökuməti diktatoruydu, sözünü deyə bilmirdi heç kim, sadə eləyə bilmirdi. Niyə, heç kim? İnsanlar oxuyuruq, heç... insanlar şikayət edirdi Moskvaya, birdən şikayət edirdilər. Yox, şikayət. Şikayəti sən eləyə bilərdin təhkik adamdan. Bir kimsə də bir pislik edəndə, hansısa da bir məmur zat, o şikayətlər eləyə bilərdin. Amma obşu xalqı qoymazdılar axın ayağa qalxmağa. Rejim... O dövrdə onu hiss eləyirdiniz ki, bəli, sözünüzü deyə bilmirsiniz. Bəli, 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 bəli. Heç kim bircə kəlmə deysən, türmə oraya tutardılar. Məsələn, nə deysən tutardılar? Qaydın məsələn, deyə bilərdin ki, məsəl üçün, Sovet hökuməti pis hökumətdir də, insanların günü zararını pisdir. O kəlmə ilə ağzından çıxsa, sən o dəqiqə həbs eləyərdilər. 1947-ci ildə doğulmuşsan. Bəli. Elə vaxt doğulmuşsan ki, müharibə 2 il idi, bitmişdi. Hətta atan müharibədən sağ qayıdı. Bir şansa bağlı olub sən dünyaya gəlişin. Hər zaman bu məni düşündürür ki, bir şansdır. Atan sağ qayıtmasaydı, sən yox idin. Və müharibədən çıxmış bir ölkə, uşaqlığın isə müharibədən çıxmış bir ölkənin vaxtına düşüb. Yəni, müharibədən çıxırsa 6. Bax, 6-7 yaşlı Akif nə xatırlayır həmin vaxtları? Nə yirdiniz, nə içirdiniz, nəyiniz çatırdı? Nəyiniz çatmırdı? O vaxt hamı qani idi də. Nə verirdilər, tutalım, kim arda işləyir, hansı donunu alır. Hamı qani idi də, səsini çıxartmırdı. Hamı işləyirdi, davadan çıxmış devlət idi. Gev saat, səhərə qədər otoritlərdə dururduq. Çörək otoritində, səhərə qədər. Mən yadımdadır ki, biz evdə uşaq vaxtı yemək bəyənməyəndə sən deyirdin ki, biz uşaq olanda yemək tapmırdıq, əpək suyu yiyirdik. Məsələ, bir yemək adı çəkirdi. De, onu belə çəkmişəm. Doğrudan da ətə gücün çatmayan halda nə yeməlisən? Soğancanı yağda qızardıb, içinə su töküb, içinə əhbək doğrayanda deyirdi, əhbək suyudu. Əhbək suyu. Və əlin çatmayanda da ətə deyək. Bax belə. Yəni evdə... İndi Sovet hökumətinin devrində indi düzdür, heç marjından ölmürdü. İndi 61-dən sonra. 61-də bizə çörək olmadı. O vaxtlar maaşlar çox az idi. Maaşlar 60 manat, 70 manat, 80 manat. Sadəcə mənim mamam pensiyaya çıxanda 30 manatla çıxıb o vaxt. Dolana bilirdin ailədə? Dolanırdıq da indi. Dolanmaq da bizə nədən asılıdır. Tutalım, işdən sonra nəsə də hərə bir işlə məşğul ola bilirdi də. Məsəl üçün, biri maşını varsa da xaltır edirdi, əlavə pul olurdu. Biri maşın düzəldirdi, əlavə pul olurdu. O qədər elə işlər var ki.
Mesela nenem neynirdi? Nənəm də tikiş maşını vardı. Uşaq paltarları tikirdi. Bir dənə zəyən bazarı deyirlər. Aparırdı orada uşaqlara don tikirdi. Bələcə qız uşaqlarına, oğlanlara finka deyirik, finka tikirdi. Yəni, onu satırdı? Hə, bəli, onu satırdı, verirdi orada qatığa, südə, ətə. Sən nəsə Sovet hökumətinin işinə qayna olmadın? Dolana bilmirdin, ya nədir? Niyə dolanırdıq özümüzə görə, intihası, nətər deyim, xaricinə müqayisədə geridə qalırsan da, elə bil. Xarici nə bilirdin, papa, qapalı ölkədir? Mənim özüm, niyə xaricdə Çexoslovakiyada oldum, Polşada oldum. Əskərlik müddətində? Bəli, əskərlik müddətində. Orada cəmatla qaynif qarışır, cəmatla qaynif müsəddə ola bilirdin? Qaynif qarışmırsan, orada görürsən ki, məsəl üçün, hamının maşını var, maşına qoşqusu var, içində ailəsini doldurur. Gedib çayın qırağında seyiliyir. Biz şofer idik deyən əsərlikdə, bilir, görürdükdən onun yolları. Hamısı qəşək istirahat edir. Sən də baxırsan üçün, mən də gedəndən sonra maşını zadalım belə. İndi düzgünlük var idi onlarda, nə var idisə da, indi məsul. Onlarda yaşayış bizdən üstünü. Onu görürdüz yəni, onun fərqi görürdüz. Cəmaat hamı bilir. Hadisənə SSR-nin daxilində Pribaltika dediyimiz üç dövlət var idi. Latviya, Litviya, Estoniya. Hamı deyirdi ki, nə elə bir Avropadır. Doğrudan da onların yaşayışı yerdə qalanlardan qat-qat üstünü idi. Okeanlara da elə oradan getdin deyəsən. Hə, oradan necə getdim. Oldu papa o? Bax, necə birdən-birə okeanına çıxmaq qərarı verdin? Evlənmişdim, təzə evlənmişdim, istəyirdim ki, maşın alam, görürdüm ki, ən yüksək maaş alıram, gənə çatdırmaq olmur. Məsələn, 300-350 maat sifariş qeydində, gənə görürdüm ki, artırıb almaq olmur. Elə əsərdə olanda da eşidirdim ki, uruslardan. Deyirdilər, belə iş var, gəmidə gedib işləyəndə yaxşı maaş verirlər, 6 ay suyun üzündə qalırsan. Çox arzum var idi, amma yolun izini bilmirdi orada. Elə təsadüfən elə oldu ki, həmin aviabiliyəyə rast gəldim. Elana, rast gəldim. Krasnaya Zvezda Vayenni qazeti var idi, orada yazmışdılar həmin şeyi. Elə oxuyəndə gördüm, elə mən istədiyim şeydir. Yəni, elə dostlarla razılaşdıq, başladıq dokument göndərməyə. 5-6 ay çəkdi. Yoxluyurlar, edirlər hamını. Dəqiq, başlaşdın mı? KGB, o dövdü. Yoxluyurlar. Bəli, elə yoxluyurlar. Türmədə olanın, ailəsində türmədə olanı aparmırlar. Və möhkəm yoxluyurlar. İndi bizi də yoxladılar, 6 ay çəkdi, bu yekətdə məhdub idi, belə. O izə gedirdi, bu izə gəlirdi, o izə gedirdi, bu izə gəlirdi ki, indi də bunu doldurun, indi də buradan bu dokumentləri düzəldin. Yəni, belə-belə dokumenti düzəltdik, getdik. Yəni, bir adi gəmidə fəhlə işi, qaynaqçı işinə götürmək üçün bu qədər bir prosedur keçdi. Hə, təxminən 6 ay çəkdi. Hə, Afrikada olmuşam. Antarktidada olmuşam, Kanada, yəni Amerika qitəsində olmuşam, 3 qitə orada olmuşam. Özümüz, sizdə də suruş deyəndə 2 qitədə, Avropa, Asiya. Sən bir dənə Avstraliyada olmamışam. Antarktidaya da keçmişsiniz. Antarktidada da, bəli. Məndə şəkillər var, Azbek deyirlər. Aralarından keçirdik, dənə dağlardır buzdan. Buzdan dağlarda üzürlər suyun üzündə. Yəni, siz həm ən buz, ən soyuq yerlərdə, ən isti yerlər ekvatorda keçmişsiniz. Bəli, ekvator ən isti yerdir. Sən deyirdin ki, Kanadiyada getmişsən. Bax, bəli. Kanadada niyə qalmadın, niyə sığınacaq almadın? Adam vətəni tutulub, özcə şeyə niyə qaçır ki, nə mən, nə oradan sığınacaq almalıydım ki.
Axı özün deyirsən ki, məsələn, fərqi görürdüm. Mən məsələn uşaq vaxtı hatırlayırdım ki, sən orada nə olsun, fərqi də görsən, fərqi də görsən. Mən o cürə işdən anamın xətrinə çıxdım. Adam vətənini, anasını, ailəsini istəyir. Amma sən fərqi görürdün. Oradakı insanların yaşamağı ilə öz yaşantının fərqini görürdün. Yox, nə olsun ki, görsən də o deyib, təksənə tutar milyon qazanın, kimə nə xeyri var? Sizə nəzarət eləyən var idi gəmidə, KGB-dən filandan olurdu mu? Bəli, istəyir xarici də gedəndə adamları var bəlkə də. Nəzarət eləyirdi ki, hara gedirlər, nətər gedirlər. İndi biz görmürdük həmin adamları, amma bilirdik ki, var. Sən nə qara bilərsən, ey xarici gedəndə, Çençon şəhərinə düşmüşdü orada. Gedirik, getdik biraz pamyatniklərə zada baxdıq, elədik. Sonra gəldik mağazinlərə, bizə pul ödəyirdilər. Kanadanın da öz dolları var. Amerika dolları da öyle, öz dolları var Kanada şəhər. Heç pul verdilər, çıxdıq, xaçladıq da həmin pulu. Heç qalan olurdu mu siyasi gəmilərdən siyasi, yəni o gəmilərlə üzən işçilər arasında siyasi sığınacaq istəyən olurdu? Yox, yox, yox. Bəlkə olurdu sən işçilər? Bəlkə ağzımda deyirəm ki, 6 ay yoxluyub işə qəbul edirdilər. 6 ay yoxluyub qəbul edirdilər. Reyli adamları göndərdilər ki, bu adam öz vətəninə bağlı adam, nə bilim. Belə adamları göndərdilər. Və 6 ay niyə görə uzun çəkirdilər? Yox, yox, heç kimmiş bir dənə də adam geyib qalmırdı, onu qayıdırdı. Sovet gəmiləri ki, limana yönəlirdi, alırdı bu Avropa ölkələri, Qərb ölkələri, Amerika, Kanada indi yönəlirdi da, kapitalist ölkələrinə belə deyək. Siz, məsəl üçün, orada sizə sərbəstlik verirdilər mi gedib gəzib gəlməyə? Bənədir, yoxsa... taşı, biz o gəmi qırağa çatana kimi, öcək bankin işçiləri orada maşınla gəlib bizi gözləyirdilər. Gələn... Pul dəyişəsiz. Dəyişmir, pul verirdilər bizə. Əvəzini indi SSR ödəyəcək də, bizə pul verirdilər, gəmiyə çıxırdılar, apardılar, içərdə indi stajımız vardı, o pulu şeylənə. Ona təhvil verirdilər, bir belə pulu. Çıxıb gedirdilər. O pulu da bizə tez paylayırdılar. Maaşınızdan çıxılırdı o pul? Heç nədən çıxmırdılar. O pul, nətər deyirlər, bizim iş yerinin özünün gəlirindən, bizim baza deyirlər, balıq bazası. Onun öz gəlirinin şeyindən çıxılırdı, daha donluqdan çıxılmır. O pulla da gedib siz? Hə də gedirdi, pula yetiş, nə alırsan, hələ bir şey alır, biri nəhqabsı yoxdur alır, biri köynəyə alır, biri gedir, nə bilim, nə alır. Dənizdə balıq tutmağa kvotalar olurdu, hansı növ balıq olar, ya hansını tutmaq olmaz? Onlar bilirlər, texnologlar var, hər şeyi onlar bilirlər. Tacı, bizim gəmi Sputniklə, SSR-in Sputniklə əlaqəsi var idi. Harada balıq var, oranı göstərirdi. Gəmi də həmin səmtə gedib tuturdu. Məsələn, yadında deyirdin ki, xərçəngi tuta bilməzdi, amma özümüzə... Yox, o Kanadada icazə vermirdilər də, onların ən sevdikləri yeməkdir, xərçəng. Onu istehsal eləməyə icazə vermirlər ki, sən onu tutasən, çox halda istehsal eləyəsən. Onu icazə vermir. Əgər setkiyə düşübsə də, buraxmalısan geri. Bəs iri dəniz seyvan... İstehsal olsa, gəmidə onun istehsalını gəlib yoxluyurlar orada. İstehsal olsa, cərmə yazardırlar dəqiqə gəmiyə. Bəs dəniz, böyük dəniz heyvanları düşürdü tola? Bəli, düşürdü. Bir dəfə Kanadada akula düşüb, Antarktidada da maşqoy tigr deyirlər ona. Dəniz fil, kişi. Fil boyutdadır, fil boyutdadır. Gözlər də belə yekə. Ona da maşqoy tigr, şəkillərimdə var. Maşqoy onu geri qaytardı sonra? Hə, onu tigr bıraxdıq, geri qayıtdı, o yaşayacaq da, nə elə bir. Ya 85-ci il idi, ya 86-cı il. Biz Piatigorskiyə getmişdik. Orada yadındadır, məhəllə dükanına gedirdik. Hər səhər yeyəcəyimiz qədər yağ alırdıq, qaymaq alırdıq. Amma məsələn, bizdə elə deyil, bizim məhəllə dükanımızda... Bizdə Azərbaycanda biraz zəif, o cəhətdən zəif idi.
Nə idi onun səbəbi, papa? Düzün işləmirdilər də şəxlər. Yəni, yinti var idi. Bir hər şeydən yiyirdilər deyən, biraz gəlirdi, keyfiyyətsiz olurdu. Pisinliyimiz də keyfiyyətsiz olurdu. Nə bilim, makaronumuz da keyfiyyətsiz olurdu. Limonatımız da keyfiyyətsiz olurdu. Marujnanı yiyirdin, elə bir buz yiyirsən. Amma Tiflisdən yadındadır ki, Pepsi Cola. Amma Tiflisdə yiyəndə, Pitigorskada yiyəndə elə bir yağ yiyirsən, qaymaq yiyirsən.